Bakıya son illərin ən sərt qarı yağıb. Dünən axşamdan yağan qar çoğunla müşahidə olunub. Qısa zamanda yerdə qarın hündürlüyü 20-25 cm çatıb. Bəzi rayonlarda isə qarın hündürlüyü yarım metri keçib. Gecədən səhərə qədər yağan qar magistral yolları keçilməz edib. Paytaxt yollarında avtomobil qəzaları da yaşanıb. Hərəkət minimal həddə düşüb. Qarın güclü yağdığı Biləcəri dairəsində də eyni durumdur. Adam elə gəlir ki, bəlkə də Bakıda ən çox qar buraya düşüb. Bir qədər ətrafa göz gəzdirəndən sonra soğuğundan üzünü gizlədən, evə tələsən, qarlı yolları çətinliklə keçən piyadaları görürük. Yağan qar bu ətrafda işləyən satıcıları da çətinə salıb. Deyirlər ki, son illərdə belə qarın yağması onları sevindirir. Lakin yollarda yaranan tıxac işlərini çətinə salıb. Müxtəlif yaşa abidlərinin sahibləri əllərində bellə qar təmizləyirlər. Həmin satıcılarla həmsöhbət oluruq. Hava soyuqdur, amma qəşəng də qar yağır. Neçə illi bu qarı gözləyirik. Çox əladır hər şey. Uşaqlar oynayır, xəstəliklər yoxa çıxır. İnşallah bu koronada bərası aradan qalxar. Qar sevinci qəşəkdir. İşləyik, hal-hazırda işləyik. Bundan yanaşı qar da təmizləyirsiniz, eləmi? Qar da təmizləyirik, yəni bu zaman təmizləyirik ki gediş-gəliş olsun. Gələr, gediş-gəliş yaxşı olsun, piyadalar getdi gəlsin. Təmizləyirik, qardaş. Çox da sevinə bilmirik, küləkli hava olduğu üçün. Amma da qarı yağmağı bir növ yaxşıdır ki, xəstəliklər itir, mikroblar ölür. Amma bir məsələ də var ki, yollar biraz bərbad hala düşür. İndi gəlir yuxarıdan tıxaclar var idi. Yəni inşallah bunlar da aradan qalxar. Qarın sevincini yaşayan isə daha çox uşaqlardır. Bir neçə uşağın qartopu oynayıb xizə sürdüyünü gördük. Söhbət zamanı dedilər ki, ara yollar tam buz bağlamadığına görə xizəklə uzun məsafəyə sürüşə bilmirlər. Hətta içərilərində qarın bir neçə gün belə davam etməsini arzulayanlar da vardı.